Baku Expo merkezinde Baku Tel 2018-24. Azerbaycan Beynalxalq Telekomünikasiya İnnovasiya ve Yüksek Teknologiyalar sergisinde Azercell Telekom MMC'nin prezidenti Vahid Mürsəliyev Azercell'in faaliyeti ve yeni layihələriyle bağlı məlumat verib. Ötən il olduğu için bu yıl da Azercell şirketi Bakı şəhərində keçirilən bu nüfuzlu beynəlxalq tədbirin baş sponsorudur. Bu yıl bizim standın əsas hissəsində biz IoT, yəni əşyaların interneti və M2M xidmətlərini təqdim edən avadanlıqları və xidmətləri, həlləri, internet həllərini təqdim edəcəyik. Burada hal-hazırda bizim abunəçilərimiz Azercell standında deməli əşyaların interneti xidmətinin necə təqdim olunduğunu şahid olacaqlar. Bunlar elə xidmətlərdir ki, bu xidmətlərdən istifadə etməklə vətəndaşlar, azısa abunəçilər, ümumiyyətlə əşyaların internetinə istifadə edən insanlar öz övladlarının hətta gündəlik həyatını, fəaliyyətini, məktəbdə hərəkət istiqamətlərini, öz evlərini, ofislərini nəzarət altında saxlaya bilər. Azercell bir neçə gün ərzində bütün qonaqları texnologiyaya əsaslanan müsabiqələrdə iştirak etməyə və mobil operatordan xüsusi hədiyyə qazanmağa dəvət edir.